Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Salam, axşamınız xeyir. Mən müraciət etmək istəyirəm. Mən Ağdam rayon sakini Qurbanov Rüfət Ərək Qismətoğlu, özüm ikinci qrup əlləm, həm də şəhid oğluyam. Əsgəri zamanı asma xəstəliyindən gəlmişəm. Hal-hazırda hökumət hesabına müalicə olunuram. Mənim anam 67 yaşı var. Xəstədir, şəkər xəstəsidir, ürək xəstəsidir. Ümumiyyətlə, xəstəliyi çoxdur. Hökumət tərəfindən də bir-iki dəfə müalicə, operasiya olunur, müalicə olunur. İndi hal-hazırda da olunur dövlət xəstəxanalarında. Deməli, bu haradasa bir 15 gün bundan qabaq da müraciət eləmişik Ağdamın baş həkimin özünə, oranın bütün həkimlərinə ki, bizə 1 il, 6 ayda bizə bir şəkər üçün aparat veriblər. O şəkər aparatında çöpü tapılmır. Yəni, nəinki biz xeyli Ağdam sakinləri, yəni bunun çöpünü tapa bilmirlər. Yəni, adı qalıb ki, bunu şəkər olanlara veririk. Ümumiyyətcə, burada bir məsələ var ki, bu şəhid ailələrini dəfələrlə televizorda gündəmdə həmişə deyirlər ki, cənab prezident göstəriş verir ki, bizim bir məmurlara, bu səhiyyə işçilərinə ki, şəhid ailələrinə diqqət və qayğı. İndi biz bu diqqəti qayğını Ağdamın baş həkimindən, Ağdamın həkimlərindən görmürük. İndi biz hal-hazırda Bərdə rayonu 866 nömrəli qəsəbədə qaldıq. Bina 13, mənzil 30-da. Deməli, bir dəfə getib mən müraciət eləmişəm. Bundan qabaq da bir il yarımda müraciət edir ki, bu şəhid ailələrinə çöp verilir ayda bir dəfə hökumət tərəfindən, içində 50 dənə olur. Bu çöpləri bizə niyə vermirsiniz? Sizi inandırım ki, Allaha nəinki biz, nə qədər vətəndaşlar da gedir Ağdama, poliklinikanın qabağında durur, heç kimə vermirlər çöp. Birinə 3 dənə verirlər, birinə 2 dənə verirlər. Deyirlər, hökumət bizə vermir. 8 uşaq anası olan Qurbanov Xəzəngül Qaçay qızı. Biz gənə deyirik, biz Bərdədə təzə qəsəbələr tikirib, şəhərcik, 5 mərtəbə, 7 mərtəbə. Biz elə bir 5 mərtəbə qəsəbədə qaldıq. 1-13 mənzil 30-da. Demək olar ki, biz bir il yarımda biz şəkər iynəsinin çöpünü aparat veriblər. Aparat veriblər, adində deyilir ki, çöpü yoxdur aparatı. Aparatı bizə dəfə verdilər, üstündə də çöp verdilər, onunla da yoxdur. Ağamının başına oyun açırlar. Ümumiyyətlə, Ağdam xəstəxanası hal-hazırda bardaqdır. Ağdam xəstəxanasına prob üçün bütün jurnalistlərdən xahiş edirəm. Gedin, baxın, görün. Poliklinikanın ağzında nə qədər vətəndaşlar var, şəhid ailəsi var, Qarabağ əlli var, hamısı şəkər dərmanı istəyir, onu istəyir, bunu istəyir. Bunlar ümumiyyətcə vətəndaşı vecinə almırlar. Bunlar nə işlə məşğuldur, bunlar bu devlətin dərmanın iynəsini neyir, hara eləyir, şundan adam başı çıxmır. Onların dayı-dayısı o qədər güclüdür ki, bunlar vətəndaşa deyir ki, şəhid oğluna deyir ki, yəni qoy onu da göstərim, şəxsən mənim qardaşımdır, balaca qardaşımdır, anamdan bir yerdə qalır, mən... Bax, bu qardaşıma deyir ki, indi bax, indi sizə göstərirəm, nə tər oldu sizə deyir? Həkim yanına gedib deyirəm, həkim deyir, get kimə deyirsən, deyir. Əlin hara qəlbidir? Əlin hara qəlbidir, qoy. Deyir ki, cənab prezidentə şikayət edəcəm sizdən. Deyir, get kimə deyirsən? Deyir, get kimə deyirsən. Gör, bu məmur öz başına alın, məmur qudurmuşduq. Buna deyirlər ki, bu devlətin içsidir. Cənab prezident həmişə öz danışıqlarında qeyd edir ki, hər bir məmun vətəndaşların xidmətçisidir, amma heynə deyil. Biz bunları xidmətçisidir. Bizi hara deyirlər, yolluyurlar, gündə bir sözlər deyirlər. Amma ümumiyyətcə, Ağdamın baş həkimi ümumiyyətcə, niyə vətəndaşa deyir ki, vətəndaşa, şəhid oğluna deyir ki, dərmanı. Şəxsən mənim özümə deyir ki, bizə eynə dava dərman vermirlər. Sən deyirəm, bax, qaynar xəddə zəif olmuşam. Deyir, qaynar xəddə nə dedir sizə? Baş həkimdir. Müvəqqəti baş həkim qoyurlar. Deyir, sizə nə dedilər?